Möhtərəm müsəlmanlar, ən birinci təqva olmazda çağırıram. Allah subhanahu teala bizi bu dini göndərib və əmr eləyib ki, bu dinlə gedək. Və bütün necatı, dünya və ahirət necatını da bu dinlə bağlayıb. Və bildirib ki, dində naqisliyi yoxdur. Və buyurur ki, əliyəm əkməltü ləkum dinəkum. Hələ əyə. Həbir, sənin dinin kamil oldu. Və dinimiz kamildir. Və bildirir ki, kim bu dindən başqa dinə getsə, Allah subhanahu teala onu heç nə qəbul etməyəcək. Çünki özü bildirir ki, onun yanında din, hansı ki o qəbul edir, bu İslam dinidir. İnna dinə ində Allahil İslam. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem yollayıb. Və buyurub ki, kim ona tabi oldu, haqq yolu tapdı, necət tapacaq. Və Peyğəmbər sallallahu aleyhi ve sellem həmçində buyurub ki, özü kimi o havadan danışmır. Onun danışığı da vəhdir. Ona görə əmr eləyib ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sizə nə əmr edibsə onu götürün və nədən çəkindiribsə ondan çəkinin. Və sair və sair ayələr və səhih hədislər. Lakin buna baxmayaraq görürsən müsəlmanların içində başqa cür fikirləşənlər də olur. Bu Quranla və ya bu hədislərlə zəlalətə düşən də olur. Çünki şeytan bir dənə günahlarla gəlmir. Şeytan dinlə də gələ bilər. Və fikir versək, dinlə ən birinci firqə xavaricilərə şeytan necə ola aldatmışdı. Hələ sahabələr sağ, Peyğəmbər sallallahu aleyhi ve selləmi görənlər sağ, artıq firqə çıxmışdı. Və özü də necə firqə? Necə bunu qeyd edirik? Çünki Peyğəmbər sallallahu aleyhi ve selləm heç bir firqə üçün bu cür sözlər deməyib. Necə xavariclər üçün deyib. Hətta dəhşətli özünü də görürsən bu günlər necə firqələr var. Bakı onlar seçdə deyilməyib. Bakı xavariclər üçün nələr deməyib. Deyib ki, buynuz kimidirlər. Kəsəcəksən yenə bitəcək. Cənnəmin tulaları. Deyir, onları Ad və Samud qovmu kimi öldürün. Və onları öldürməkdə nə qədər savab var. Onlar müsəlmanları öldürəndə müsəlmanlar şəhiddir. Onlar öldürən müsəlmanlar. O müsəlmanlar şəhiddir. Ox yayından çıxan kimi çıxırlar İslamdan. Səfihdilər. Qırxılıdılar. Çoxsu uşaqdır. Balaca dişdi, yəni çoxsu uşaqdır. Və oxuduqları boğazlarından yuxarı gedməyəcək. Yəni, düzgün başa düşməyəcək elə Quran-ı kərimi. Və sair, və sair, və sair. Təsəvvürlər, bir dənə firqə üçün Peyğəmbər salsın belə deyib, xeyr. Ona görə müsəlman, bəlim ki, Peyğəmbər sallallahu aleyhi ve sellem müsəlman üçün bir işarədir, tənbihdir ki, ehtiyatlı olsun. Bula ki, buna baxmayaraq, bir gün var müsəlmanlardan ki, o firqələrə özünü oxşadır, özünün xəbəri olmasa da, lakin təhqiqat aparanda onun əqidəsi görürsən ki, həmən firqə əqidəsidir. Və bu əqidə elə gətirib çıxardır ki, insanı, elə şeyləri gətirib çıxardır ki, müsəlmanları öldürmək, elə şeyləri gətirib çıxardır ki, o firqə ancaq işləri müsəlmanlarla olur artıq. Kafirlər yaddan çıxır. Çünki Peyğəmbər sağ olsun deyib bu firqə çünki kafirləri tərk edib işləri müsəlmanlarla olacaq. Kafirləri tərk edib işləri müsəlmanlarla olacaq. Və s. Lakin buna baxmayaraq bu fikirlər var, gəzir və aldadıcı üslublarla edilir. Əhlüsünlə xalis göykə əhlüsünlə özlərini göstərməklə təbliğ olunur. Və xüsusən də kimlər təbliğ olunur? Bilməyənlər. Xüsusən təzələr. Xüsusən də təzələr. Görürsən, danışanda xüsusən məsələləri danışır, gör, çeşdi bilmir. Lakin elə məsələlərdən danışır ki, onlar elə bilirlər ki, normaldır, yaxşıdır da, amma bilmirlər ki, bu fikir nəyə aparır.
Peygamber sallallahu aleyhi ve sellem diyor, neler deyip onlar barədə qeyd etdik. Ona görə onlar da iki cürdür müdür müasirlər. Var dəhşətləri xulatlar, hansılar ki, böyük günah sahibilən kafir görürlər və s. və s. Və nəticədən illər hakimləri müsəlman hakimin yaşadığı yerləri kafir görüb, həmçin məhkumları da kafir görüb, yəni əhalini. Və sonra sonda nə edirlər? Başlayırlar əhalini öldürməyə. Və öldürürlər əhalini, alimləri öldürürlər, qadınları halal görürlər və oradakı yaşayanların, müsəlmanların mallarını halal görürlər. Və o namussuzlardır bunlar, bu namussuz firqəsi. Hə, bunlar var. Məsələn, Əl-Cəzairdə kim əgər diqqətlə müşahidə eləsə oradakı hadisələri, görə düşürlər dağlardan, kəntin cəmatını öldürürlər, qızları aparırlar özlərinə, deyirlər kafirdirlər onlar. Və mallarını da götürüb aparırlar. Quldur. Qulduluqdan başqa bir şey demək olmaz. Lakin özlərin deyirlər ki, bunlar müsəlmandır gör ki, güclü müsəlmanlardır. Bunlar cəmat isə kafirdir cəmat. Və var ikinci növü, birinci növdən daha şiddətlidir, daha xəbisdir, daha təhlükəlidir. İkinci növ xavariclər, cürbəcür növlərlə, hələm, onlar da cürbəcürdür. Onlar deyirlər, yox, hakimə qarşı biz çıxmırıq. Biz danışırıq hakimdən, bəli, gecə gündüz, məclislərimizin zikridir, yəni bismillədir. Bismillərlə başlayırıq yeməyi və sonra da bismillərlə qutarıq. Və məclisdə əgər hakimdən, məhkumlardan söhbət olmasa, o məclisdə savab yoxdur. Bunların əqidəsinə görə. Və bunlar da böyük günah sahibləri təkfir eləyir və s. və s. Sadəcə birincilərdən fərqi nədir? Yox, biz çıxmırıq hakimə qarşı. Biz deyirik, yox, olmaz, nə cəmatı öldürmək olmaz, patlatma olmaz və s. Aynındır. Lakin bu, obrislərdən də pisdir. Ona görə sələflər, alimlər, bunlar qadiyyə firqəsi deyirlər, qadiyyə. Yəni, danışırlar, az o hərəkət eləmirlər, oturublar. Bunlar xavariclərin qadiyyə firqəsindəndir. Deyirlər, biz düz hakimə qarşı danışırıq, biz danışırıq, amma biz hakimə demirik. İnqilab ola, hakimə qarşı çıxmağı demirik. Bunlar qadiyyə firqəsidir və qadiyyə firqəsi barədə alimlər buyurublar ki, daha şər, xavariclərin ən şərli firqəsidir. Təsəvvürlə, ən şərli firqəsidir bu. Və təbii ki, indiyəm də bu balıqlar xavariclərdədir. Çünki onlar kişi idilər, onlar mərd idilər, onlar məsələn, kəsürdün, doğruyurdun, heç də əqidəsindən dönmürdülər, deyirdilər əqidələrin. Sonra həmçinin hafiz idilər, aydın da hamısı hafiz idi, zat. Həm bunlar isə, bunlar balacıdırlar, bunlar oxşayırlar onlara. Ona görə alimlər, mesela Şeyh Albani kimi başqaları deyirlər, bunlar xavariclərin quyruqlarıdır. Bu daha münasibdir. Hələ orada qalsınlar. Hələ quyruq yerində qalsınlar, o daha münasibdir bunlar. Və əsas da, yəni dəlilləri nedir qardaşlar? Dəlilləri ümumi. Məsələn, Quran-ı Kərimdən ayələr gətirirlər ümumən. Məsələn, gətirir ki, Allah subhanətə edib belədir, öldürəmsin, qutardı. Sən nöşkəyəm ona buna qulaq açsan. Və Allah təala açıq aydın da deyib də qutardı da, şərhə nə ehtiyacı var? Şərhə qoymurlar gedməyə səni. Çünki şərhə getsən, haqq aydın olacaq. Şərh bəyan edir. Sən nə vaxt öldürə bilərsən qeyri-müsəlmanı və nə vaxt öldürməyə bilərsən və kim öldürə bilərsən, nə cür, harda, nə vaxt və s. Ona görə şərhləri qəbul eləmirlər bunlar. Ümumi dəlillər və ya hədislər gətirilir ümumi məsələn və ya alimlərin sözlərinin ümumən. Və çox da aldadıcı üsullarından budur ki, onlar gətirdikləri alimlər çox var, məsələn, özləri kafir görürlər. Lakin səni aldatmaq üçün, məsələn, deyir Şeyx bin Baz belə deyib, Hüseymin belə deyib, Albani belə deyib, rahmehumullah. Bunlar ki, əslində onlar özləri kafir görürlər onları. Bu da aldadıcı üsullardandır. Və ya məsələn, gətirirlər məsələn, alimlərdən sözləri və ya elm tələbələrinin sözlərini məsələn, qoşurlar kasetlərdə, cürbəcür buradan kəsib, buradan kəsib, aldatmaq sözləri, deyirlər, gör şu anket nə deyib. O da avam da qulaq açır, deyir, doğrudan, bu nə danışır? Hə, qutardı, mən sizə qulaq açıram. Onlar da başlayırlar bunu yönətməyə necə istəyirlər. Və dəvətlər də nədir? Məscidə getmə, kimə qılma, kim bizimlə deyil, hamı kafirdir. Qutardı, otur evdə, hərdən görüşək, təkfir eləyək, biraz zikir eləyək. Və bu da bizim dinimiz. Bu nə? Bu İslamdır.
Ona görə də əsas da yardaşlar, əsas fikirlər də nədir? Mütləq o fikirlərin demək lazımdır ki, tanımaq üçün bu şərri firqəni. Ən birinci, böyük günah sahiblərini kafir görülə bular. Yəni, biz bu məsələdə, böyük günah sahiblərin məsələsində xavariclərlə bizim və murciələrdən bizim fərqimiz nədədir? Xavariclər deyirlər, böyük günah sahibi kafirdir, murciələr deyirlər, mömindir. Biz isə deyirik ki, əhlüsünə var cəvar sələflər, böyük günah sahibi kafir deyil, ancaq asidir. Bu məsələdə biz fərqləyirik, xavariclərdən, murciələrdən. Lakin, bunlar deyirlər, yox, nə danışır, içki içdik sardı. Əməl dəlidir ki, halal görür və s. Əməl dəlidir, öyle halal görür. Ona görə bu əlamətləri böyük günah sahibilən təkfir eləmək. İkinci əlamətlərindən müxalifləri təkfir eləmək. Yəni, kim onlarla deyilsə, onların müxalif olanları təkfir eləmək. Və müsəlmanları yəni. Həmçinin bunlar üçün da mütləq, müəyyən təkfirdə fərqi yoxdur. Yəni, var ümumən təkfir, var müəyyən bir şəxs təkfir. Çünki təkfir mövzusunda bunlar fərqlənir. Fərq qoymurlar. Fərqi yoxdur. Ola bilsin, amma danışdığında deyirlər, bəli, təkfirin şərtləri var və s. Ola bilər, sənə anlatmaq üçün bunu desinlər. Amma tətbiqdə isə heç bunu görmürük. Tətbiqdə əməlləmirlər. Tətbiqdə bunlar xavariclərin üslubunda gedir. Həmçinin üçüncü əlamətlərindən möhtərəm müsəlmanlar, kafir edirlər o müsəlmanları ki, o vaxt ki, bunlar kafir edənləri sən kafir etmirsən. Təkfir eləmirsən. Yəni, bunlar kafir görəni, sən kafir görməsən, qutardı, işin bitdi. Yəni, sən oldun xain, harası işləyən və ya harası cəssi və ya qorxa, sonunda isə kafir. Yəni, çünki bunlar təkfir eləyəni, sən gəlir təkfir eləməsən. Eləmədən işin bitdi. Bu da əlamətlərindəndir. Həmçinin əlamətlərindən məkidlərə gəlməmək. Cəmatı məkidlərdən çəkindirmək. Deyilən, məkidə gedməyin. Hətta bəziləri var, çünki necə qeyd elədim birincidə, onlar cürbəcürdür. Onlar cürbəcürdür. Bəziləri var, hətta deyirlər, həc bu saat fərz döyür. Nə ola bilər, zındıqlardan, hansı onlardan qulaqsı düşür, o qamət yalan deyir. Yox, mən deyirəm ki, məsələn, bizim dəstə, məsələn, filan məhlənin dəstəsi, deyirik ki, yox, həccə getmək olar. Amma yox, indi sizin məhlədə deyirlər bunu. Amma elə növləriniz var, deyirlər, həcc bu saat düzgündə öl eləmək. Həcc düşüb fərzliyi. Çünki ne üçün? Deyirlər ki, ora kafirlərin əlindədir. Sənin üçün dağrı küfürdür ora. Ona görə. Yəni, həmçinin əlamətlərindən, məsələn, müsəlmanlar, Allahın hökmünə hökm verməyən fərqi yoxdur, hansı hakim olsun, təkfir eləmək. Təfsilatsız. Təfsilatsız, kim ki Allahın hökmünə hökm verməyir, təkfir eləyirlər. Bax, mələ, əhlüsünnədə bu var, lakin əhlüsünnə təfsilatı gedir. Təfsilatla hökm verir. Ya təkfir eləyir, ya təfsiq eləyir, ya asə eləyir və s. Amma bunlarda təfsilat yoxdur. Kim vermir, qutardı. Ona görə bunlar deyirlər ki, bu firqə bu saat İslam ölkəsi yoxdur yer üzündə. Hər yan küfürdür, küfür diyarıdır. Və bu da bunların təbliğatı. Hətta Kəbə. Ona görə də bu məsələdə olan münaqişə əslən, o xəstədir, yəni xəstənə nə münaqişə edirsən? Xəstə dərman verir yavaş-yavaş. Çünki məsələn, sən tutaq ki, durub bununla münaqişə eləsən ki, Azərbaycan Dağlıstanda yoxsa yox, bu adam təkfir edir, Kəbəni Dağlıstan görmür. Sən Azərbaycanda bunu mübahisə edirsən, əslən, vaxtı aparsan. Həmçinin əlamətlərindən möhtərəm müsəlmanlar, necə dedi, məkidlərdə namazı tərk eləmək, həmçin cüməni də tərk eləmək. Bunlar deyirlər ki, cüməyə gedmək olmaz. Cümə bu saat fərz deyil. Çünki darul küfürdür. Güya ki, darul küfürdə namaz qılmaq olmaz. Yəni, cümə namazı. Bilmən, bu halına götürür, şeytan ələ vəsvəs eləyib. Dəlilər də heç nə, Abu Hanifə bir dənə deyib, bəlkə əgər hakim zalimdirsa, orada tərk eləmək olar. O da istinad edir, İbn-i Maciədə bir rivayətə. İbn-i Maciədə ki, o rivayət uydurmadır, səhih deyil. Lakin fikir versən, bunlar harada İslam'a, müsəlmanlara qarşı
nəsə varsa, hətta uydurma olsa götürüb istifadə edirlər məsələdən. Hansı ki, cümə namazı fərzdir. Şübhələr də nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem Məkkədə qılmayıb, amma Mədinədəkiləri deymişdi ki, qılın siz. Məkkədə qılmayıb, çünki Məkkədə namaz qıla bilmirdilər, açıq aydın. Təhlükə var idi ona görə. Elə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem göndərmişdi bəzi sahabələri Mədinəyə, hələ Mədinədə sizin dediyinizlə Darülislam deyil dələm o vaxtı. Yəni, indi yazıcı ilə səsimi, ola bilər, bu yeri qıra bilərlər. Mədinə o vaxtı, ya, var, deyirəm o vaxtı. O vaxtı Darülislam deyildi, o vaxtı. Təkrarlayıram. Darülislam deyildi. Bu zındıqların əqidəsinə görə də. Çünki bunlara görə, gərək hakim müsəlmə olaraq şəriət tətbiq olunur, onda Darülislam adı verirlər. İslam dövləti, İslam dövlətindən əlim Darülislamdan danışırıq. Bunların əqidəsinə görə, Darülislam deyildi onda Mədinəyə, onda o vaxtı. O sahabələr bəzilə gəlmişdə, tam köçməmişdə axı. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinəyə gələndən sonra İslam dövləti quruldu. Deməli, bunların bunları göründə görə də o vaxt Mədinə Darül küfr idi. Deməli, Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, siz qılın. Deməli, Darül küfrdə namaz qılmaq üçün az qılınır. Elə deyil. Amma bunlar nə edirlər? Bunlar gətirirlər bu dəlili, gör ki, bunların xeyrinədir, amma əksinə əleyhinədir. Ona görə bu bidət əhlinin üslubu budur, qardaşlar. Çünki dəlil gətirir, onlar əksinə bu dəlillər onların əleyhinədir. Lakin fırladırlar, fırladırlar. Hətta deyəndə ki, o hədisi ki, onları deyəndə ki, bəs xavaricdən əlamətlərindən budur ki, işləri müsəlmandan olacaq, kafirləri tərk edəcəklər. Onlar nə ilə bu hədisi fırladılar da bizim üstümüzə. Deyirlər, görsünüz, deməli, xavaricdən bizi göyə ki, siz elə bizdən danışırsınız, kafirlərdən yox. Gör necə şeytan bulanı oynayır. Biz əlhamdülillah xavaricdən uzaqıq, əlhamdülillah, həmçin murcəlikdən və s. firqələrdən. Əhl-i sünnə cəmə qədəsində sələflər yolunda sələmi salihin və buna fəxr edirlər, əlhamdülillah. Həmçin əlamətlərindən, qardaşlar, aydındır ki, elmi inkar eləmək. Ola bilsin, bəzi ilanın növlərindən biri bir deyir ki, onu nə danışsan, mən elmi inkar eləmirəm, biz elmi inkar eləmirik. Amma əslində inkar eləyirlər. Çünki deyirlər ki, oxumaq düzgün deyil, bizə arası qeyb oxumaq. Hələ özün evdə oturur, əlhamdülillah deyir, hər şey hazırdır. Özün oxuyur. Oturub, o dərhal keçir, məsələn, İbn-i Teymiyyənin kitablarına. Oturur orada cümlələri oxuyur, orada türkcə çoxusu və başlayır alimlik eləməyə. Alimlik qalsın. Elə şeylər isə o alimlər o məsələdə çox ehtiyatlıydılar, Şeyxülislam kimi, İbn-i Teymiyyə kimi. Təlimə, elmə və elmi öyrənməyin münasibətləri fərqlənir müsəlmanlardan. Hətta daha danışıram ki, onlara görə hətta məktəbə gedməyə düzgün 4 saat. Var bəzilərindən, bəziləri var, bəzi növlərindən, saat deyirlər, məktəblər, universitetə girməyə düzgün deyirlər, yəni tohaltdır, kafirdir və s. Hətta bəziləri deyir ki, marşrutlu taksilərə və ya avtobuslara minməyə düzgün deyil. Ona bir dənə dəvə verəsən, deyirsən, sür. Sür şəhərin içində. Hətta, yəni var ki, eşitmişik, bəs o, şişirdməyin sonudur. Şişirdən gətirir, artı da qəribə fikirlərdir. Hətta deyir ki, avtobuslara minməyin bir saat düzgün deyil. Həmçinin əlamətlərindən yadaşlar, müsəlmanların kəsdiklərini haram görmək. Bunlara görə, ancaq bunlar əqidə olan kəssə, yemək olar vəqti, kəsdik eyvanı. Əks halda olmaz. Düz dində Allahdan üçün sənə deyirlər, yox, əgər rafizi və ya nəsə kəsibsə və ya namaz qılmayan və s. Amma yox, hətta sən kəssən, yemək deyirlər. Hətta o vaxtdan ki, olan əqidəsində olmayınca. Ona görə, məsələn, onlar kəsdiyi yerlər də ayrıdır, düzdür. Bəzi onlar fikirdə olan qəssablar da sərf edir, çünki ancaq gəlib bundan Allah əti. Deyirlər, əla, irəli uşaqlar, cəhət yaxşı gedir. Və bəziləri o belədir. Yəni, əslində onlar əslində aladırlar səni. Sən kəssən də yemicəklər. Çünki onları görürsən, kafirsən. Ta onların fikrində olmayınca. Ona görə ətləri də həm fikirlərindən alırlar. Bu da əlamətlərindən də onların müasir xalajla quyruqlarının. Həmçinin əlamətlərindən bunlar deyirlər ki, münkəri gərək silahla dəyişmək lazımdır. Qutardır, demək lazım deyil. Bu nədir, qəmət danışır, demək, hükumət, nə, səbir və s. Bu qorxaqlı əlamətidir və s. Əksinə, nəsə, demək lazımdır. S.
silahla dəyişmək lazım münkəri. Bu da əlamətlərindəndir. Lakin təbii ki, bu silahla dəyişəndə deməkdə də baxmırlar, bu nəyə gətirib çıxarda bilər, bu nəticəsinə fikirləşmirlər, nə fitnələri gətirib çıxarda, yoxdur bunlarda. O fikir ümumiyyətlə yoxdur. Bunlar deyilər, qutardı. Qırmızı görmüşük, gedməliyik, qutardı. Yəni, başlayaq. Münkəri bir silahla dəyişəcəyik. Nə məsləhət, nə məfsədə, hələ şey yoxdur onlarda. Bu da əlamətlərindən, qardaşlar. Yəni, bu fikirlər hamısı var. Ola bilər, sən təzə sağlanda, ola bilər, hiss eləmirsən bunu. O, ki, İslamdan danışırlar, Allahdan, nədir? Allahdan çoxsu, bak, budur. İslamdan danışırsan, deyirlər, bu nədir, bu dəhşətdir, bu İslam necə istəyir. Amma hansı ki, İslam öz əməl eləmir. Yəni, baxsın ailəsində və s. başqadır tamamən. Və həmçinin möhtərəm müsəlmanlar, həmçinin əlamətlərindən xırda bir şübhəyə görə hakimə qarşı çıxmağı caiz görürlər. Yəni, bir dənə qutardı, çaşdın qutardı, hətta öz əmirləri arasında da. Yəni, məsələn, özləri də əmir seçirlər, hər məhəllə əmiri, min əmirlər dolu dolarda. Yəni, hər məhəllə əmiri var zat. Əgər hətta öz əmirləri birdən nəsə birdən çaşdı, bir dənə bağlı şeydə qutardı. Qutardı, səndən artıq əmirlik getdi. Çünki sən küfür edin və ya nəsə elədin. Yəni, təsəvvür indi başqalarını etə. Çünki bunlara görə insan hamı gələk məsum ola, sözlərini elə çıxır. Çaşma olma, çaşdım qutardı, işim bitdi. Ola bilər, indi bəzilər işlər misal deyir, ay, yox, biz hələ bilirmiyor, qamət bizə bəhdi, yox, hələ də öyle. Sələ, ola bilər, sən etmirsən, deyir, amma hələdir, hələ çıxır. İndi ola bilər, sən o sizin məhəllədəki dəstələ demir, amma başqa məhəllədəki dəstələr hələ deyirlər. Həmçinin, yəni, ümumiyyətlə, hakimə qarşı çıxma əhlüsünlə görmür. Əhlüsünlə və cəmaa hakimə qarşı çıxmağı görmür. Əksinə, əhlüsünlə və cəmaa alimlərimizdən hakimə qarşı çıxmamağı qiyamət günü nəcat tapan əməllərdən görüblər. Nəcat tapan əməllərdən görüblər. Ona görə Yahya ibn-i Avnan rivayətdə deyir ki, bir gün deyir ki, Səhnunla girdim İbn-i Qasarın yanına, xəstə idi. Yəni bunu deyir Yahya ibn-i Avnan, Səhnunla deyir ki, girdi İbn-i Qasarın yanına, xəstə idi, dedi ki, gördü ki, halı belə narahatdır. Dedi ki, nə olur sənə? Dedi ki, görürsə artıq ölüm yaxınlaşır. Narahatam. Allah qarşısına gedəcəm. Narahatam. Dedilər ki, Səhnun dedi ki, məyər sən Peyğəmbər sallallahu aleyhi ve selləmi peyğəmbərlərə iman gətirməmisənmi? Məyər ahirətə iman gətirməmisənmi? Məyər həşir gününə, haqq hesaba, cənnətə və cəhənnəmə iman gətirməmisənmi? Məyər iman gətirməmisənmi o məsələyə ki, ümmətin peyğəmbərdən sonra sallallahu aleyhi ve selləmdən ən əfzəli Əbu Bəkr Ömərdir, Ömərdir, iman gətirməmisənmi? Məyər iman gətirməmişsənmi ki, Quran Allahın kəlamıdır, məxluq deyil və həmçinin Allah subhanahu taala qiyamət günü görəcəyik və Allah subhanahu taala ərşinə istiva eləyib, iman gətirməmişsənmi? Məyər iman gətirməmişsənmi ki, biz silahla hakimə qarşı çıxmırıq, lap neynəsə, lap həddini açdı belə, şey versən, məyər iman gətirməmişsənmi ki, biz hakimə qarşı çıxmırıq, Həlap həddin açdı belə və deyir ki, bəli, bəli vallahi. Deyir, onda həlifsə rahat öl günə, rahat öl. Bunu Siyar Aləm Nubələ, İmam Zəhəbi, Siyar Aləm Nubələ, 13-cü cild, 67-ci səhifədə deyir. Həmçin möhtərəm müsəlmanlar, Yəni, bir neçə artıq əlamətlərindən danışdıq. Həmçə əlamətlərindən onlara aid olmayan müsəlmanları o arada diyanırlar. Bəzi növləri təkfir də eləmir, lakin müsəlman da demir. Lakin bəzi növləri deyil, əşi təkfirdir, qıtardır. Məsələn, deyir ki, məsələn, küçədə sənə söhbət edir, babamı sən bu cəmaat var, keçirlər küçədə. Sən olan müsəlman görsən, məsələn, bab filan keçir. O müsəlmandır, yoxsa yox. Sən də qalışan belə ki, özün də deyir, rahat müsəlmandır, inşallah. Zahirən biz götürük, xafıza taxmayıb və bilir ki, əlhəmdülillah, əhalinin çoxu müsəlmandır burada. Hə, o deyir ki, yox, mən şübhə eləm o müsəlmanına, hələ bildirməyib.
Buna görə hamı bunun yanından keçəndə şahadət deməlidir. Yəni Tarqov da deyir bu. Bunun yanından keçəndə hamısı sağa və şahadəti deyib keçməlidir. Ki bu adam müsəlman üçün yoxsa hamımız dilxor olacaq. Ki bu bizə müsəlman deməsə. Buna görə belədir. Ona görə balaca bir şübhə varsa, aydın deyilsə, hətta müsəlmanlar, bunlar onu müsəlman saymır. Və bəziləri nə müsəlman sayır bəzi məhəllərin dəstələri və bəziləri isə deyirlər, yox, nə müsəlmandır, nə də kafir. Bunlar indi keçdilər, Mu'tazilə oldular indi. Mu'tazilə belə deyir. Bunlara deyirlər, təbiyin, minhacı təbiyin, yəni bəyan olunmayınca bunlar, bunlar müsəlman saymır adamı, yəni müsəlmanı. Və belə qısa bəzi məlumatlar verdi qardaşlar və Allah subhanahu taala bizi bu şər tayfalardan, dəstələrdən, şeytani dəstələrdən qorusun. Və sadəcə bu bir tənbih idi, yəni qardaşlara ki, bilməyən qardaşlar Allah mamalıdır onların şeytani şübhələrə və s. Allah subhanahu taala bizi dində sabit eləsin və sələfin yolunda gedənlərdən etsin. Əqul həzə və əstəğfirullah li və ləkum və səli müslimin min kulli zəmin əstəğfiru innəhu vəl-qafurur rəhim.